videonu görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizin, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərimiz, bu günləri 2 dənə 60 manatlıq bayram sovqatı düzəltmişik. Bir daha bütün Azərbaycan xalqın bayramını təbrik eləyirəm, oruçluq bayramın. Və gözəl izləyicilərimiz, Allah Taala xeyriyyətçi bacı və qardaşlarımızın canını sağ eləsin, ruzi bərəkətlərin daha da bol eləsin. Deməli, gözəl izləyicilərimiz, Sabirabadlı adının çəkilməyini istəməyən mənim gözəl qardaşım 3000 rubl produkt üçün göndərib. 1000 rubl da mənə yanacaq pulu göndərib. Təşəkkür edirəm və Arzu balanın adından 500 rubl gəlibdi. Allah min əvəzini versin və mənim gözəl qardaşım Ordubadlı Elsəvər qardaşım 750 rubl göndərib ki, Xəqani, maşınına yanacaq tökərsən. Öpürəm qardaş, çox sağ ol. Allah cibinə bərəkət versin. Allah min əvəzin versin. Gözəl izləyicilərimiz, elə bax bu anda mən istərdim ki, Qayı qardaşımla danışım. Seymur qardaşımla. Bakı şəhərindən ekologiya postuna buradan qucaq dolusu salamlarımız var. Həqiqətən ekologiya postu hər zaman kasıbların yanındadır. Allah canlarını sağ eləsin. Ekologiya postundan Seymur qardaşım 50 manat göndəribdi və Arzu balamız da 500 rubl göndəribdi. Təşəkkür edirəm. Mən də elə hər iki payı 60 manatlıq düzəltdim. O bir payı gətirmişəm burada Qazi Sadiq qardaşımıza. Allah bütün qazilərimizə şəfa versin. Allah canlarını sağ eləsin. Allah Taala şəhidlərimizə rəhmət eləsin. Allah xeyirxah qardaşlarımızı var eləsin. Elə bax bu günlərim ekologiya postu adından və Arzu balanın adından bax bu Qazi Sadiq qardaşımıza produkt gətirmişik. Təşəkkür edirəm. Allah qazancına bərəkət versin. Deməli gözəl izləyicilərimiz, hər iki payımız bax belə 60 manatdır. Hər iki payımız. Bax bu da 60 manatdır. Allah canı sağ eləsin göndərən qardaşımızın. Seymur, öpürəm səni gözəl qardaş. Salam aleyküm. Hoş geldin Halide, hoş geldin. Gel. Sağ ol, nətərsən? Sağlığın güzelliği. Peki yaxşı olun. Şirin ağızla yeyəsiniz. Sağ olun, oturun. Polnu aş ayını oyunlarıdır. Sağ olun, Tüm Allah meyvələrdir. Allah min əvəzini versin. Sağ ol. Çox sağ olun. Allah Çox razı sağ olsun olun. hamımızdan. Yox, gedirik, Aliyə də gedəcəyik. Sabaha da 10 dənə Aliyə produkt paylayacaq. Hə, lap yaxşı. Moskvadan Yani şey elədik, göndərir. gönderdik. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi karkazımız hazırdır, tökülür. 50 dənə də tir alınıbdır. 60 dənə. Hə də 10 də var, ay sağ ol, onun da pulunu vermişik də. Hə, 1100 manat sağ pul vermişdim də bibi. Bəli. Bibi də gedib, bərcədən elə bir küsürsən məndən. Yox. Hə, bibi də gedib 1100 manatın, 1030 manatın Hə, verib. 1030 50 manat. dənəsini bu gün alıb, dünən. Dünən. 50 dənəsini dünən alıb, 10 dənəsini də qabaqsadan götürmüşdük. Onun da pulu yəni kanal vasitəsilə verilibdi. Bəli. Hə, 50 dənə də burada polun üstü mailə gəlir. Evin polunun da, patoloğunun da tiri hazırdır. Hə, bir dənə qalır evimizin üstünün materialı. Evimizin üstünün materialı. Qarabağ qazisinə kimin gücünə satırır kömək eləsin. Evin üstünün materialını alağın. Heç olmasa ən azından evin üstünü vurağın. Yəni bunu belə qoymayağın. Allah Taala bütün xeyirxah insanları var eləsin, qazançlarına bərəkət versin. Allah kim nə yaxşılıq eləyirsə, bax bu oruçluq ayı qarşısına çıxarsın. Amin. Allah xeyriyyətçi insanları var eləsin. Amin bibi, Allah. Allah günlərimdə biləmin əvəzini versin Bakıdan eləyənlərə. ekologiya postundan mənim gözəl dostum Seymur qardaşım. 50 manat göndərmişdi və Arzu balanın adından da 500 rubl gəlmişdi. Onu da qoyduq. Cəm şəkildə Elsəvər qardaşımız da mənə göndərib yanacaq pulu 750 rubl. Cəm şəkildə 60 manatlıq sizə, 60 manatlıq da Qazi Hüseyn ilə apardım. Allah İndi bir əmin əvəzini versin. Allah köməyin olsun. Onu Allah nə deyəcəkdim. yerdən- Onun da radara balalarına. düşəndə də deyir ki, nə qədər radara düşsən, radarlar da məndir. Allah köməyi olsun. Allah Öpürəm razına səni, Seymur. çatsın. Bütün ekologiya postunda Allah kömək nə qədər olsun. ki qardaşlar var, qay qardaşlar, hamınızı öpüb bağrıma basıram. Allah onlara da dayaq Ora dursun. yaxşı postdur, ora yaxşı postdur. Həqiqətən ora böyük hörmətim var. Çünki Onlara da mühabirdə Allah 60 dayaq manat cərimə dursun, yazıb. Kömək olsunlar. May- Onlar da sadiqə kömək eləsinlər. Amin. İnşallah. Körpə balaları, bax bu dəqiqə deyil əlimdədir, Xəqani bilir, Valinsaya, Yevlara Sadiq özü bir Katiyə dəqiqə göndərdim, bəli. Gedə bilmədim. Allah Oruc kömək öldüm, olsun. ginən dedim bala, mən gedəməyəcəm. İndi sən oradan o yana yola saldım, o Katiyə getdi. Mən gəldim. Vallah Sadiqin sağlam canı olsa heç demərəm ki, kimsə kömək eləsin, Sadiq evinə yığılsın. Heç cürə Qurandan da olsun, hələ məni qorxuzdular orada, bilmirəm. Allah özü kömək And olsun. olsun Yaxşı olar Allaha. inşallah. Qorxma. Ürəkli ol, yaxşı olar inşallah. Allah kömək Videomuz olsun. davam eləyir. Dostlar izləmədə qalın. Sağ olun, Allah dadınıza çatsın. Allah bir əmin əvəzini versin eləyən. Mənim gözəl dəyərli izləyicilərim, gəldik Qazi Hüseyn qardaşımızın evinə. Bax bu evi Allah xalqımı var eləsin. Xalqın birliyi sayəsində tikilib bax bu evi. Allah bizim birliyimizi əlimizdən almasın. Çox sağ olsun dəyər verən qardaşlarımız. Allah canlarını sağ eləsin. Hüseyn, nəfəsən qardaş? Hava nə yox? Yaxşısanmı? Sağ olun. Bayramınız da mübarək. Günlərim Hüseyn. Gözəl qardaşlarımız yardım göndəribdir. Sağ olsun, Allah razı olsun. Bir fayda gətirdim sizlərə qadan. Şirin ağızdan yeyin. Ekologiya postundan gözəl dostumuz, qardaşımız, Seymur qardaşımız və adının çəkilməyini istəməyən Sabirabadlı qardaşım Arzu Balanın adından bax bu produktları bu günlərim 2 dənə ailəyə, 2 dənə qaziyə gətirmişik. Qardaşların hamısına buradan öz minnətdarlığımı bildirirəm. Allah canlarını sağ eləsin. Allah ruzi bərəkətlərini bol eləsin. Allah nə niyyətlə göndərirlərsə Allah Taala qəbul eləsin. Bu meyvədir, kartofdur, soğandır. Bu da gözəl izləyicilərimiz. Bax, produkta verilən puldur. 40 manat. 4 qəpik eləyir 40 manat. 40 manatlıq produktdur. 20 manatlıq da meyvədir. Hər ailəyə 60 manat. Şirin ağzından ye. Gəl. Öşə sərdən. Yol da. Hər ev çox sorandır. O ev yarası. Tostoranı xodlamsan dəyəni eşitmirsən. Salam aleyküm. Sizi hoş Nəfəsən bacı, nə var nə yox? Hoş gelmişsiniz. Bayramınız Ay, mübarək. Niyə Bu- xəbər eləmirsiniz gəlmişsiniz? Xəlvət gəlmək yaxşıdır. Vallahi Nətər- Qıdırov hoş gelmişsiniz. Sağ ol, nətər? Necəsiz? Həmişə Sağ ol, sizdəniz. sağ ol. Buyurun, buyurun. Bunun içində ət var. Götürün onu xaladenliyə qoyun. Bir də aşağı növləri almışam var. Aşağı nə yedirsə hamısından almışam. Bayramınız Bayram mübarək. xeyirli Belə olsun. Ramazan bayramınız mübarək. Çox sağ olun. Belə Valla sevincimin həddi hüdudu yoxdur gəlişinizə. Danışamırsan, hı? Gəlişinizə necə sevinirəmsə, elbirəm Bura bir bizim qardaşım öz qonaq, elbirəm bir qardaşım qonaq gəlib. Valla necə deyim? Həmişə siz gəlin. Valla heç nəyinizi istəmirəm. Bax bircə belə soğanı belə istəmirəm. Sizin gəlişiniz mənə bayramdır. Sağ ol. Sağ ol. Nəinki ki mənə, mənim ailəm üçün sizin gəlişiniz, sizin belə qapımızı açıb girməyiniz bir qardaşın bacı qapısını, bir qardaş qapısını açmaq kimi bizim üçün böyük bir sevincdir. Valla yenə deyirəm, mənim yeməkdə heç nəyə ehtiyacım yox idi. Ev idi sizin sayənizdə. Evim varsa villam var, hər şeyim var. Cahcalalım var. Allah yardım eləyənlərin canı sağ eləsin. Bunu da elə gözəl qardaşlarımız Allah canlarını sağ Göndərdilər. eləsin. Bir pay sizə gətirdim. Bir pay da Qazi Sadiq qardaşımıza gətirdim. Allah canınızı sağ Hər ikiniz şirin eləsin. ağızdan yeyin. Mən yenə deyirəm, Allah göndərən qardaşlarım var eləsin. Mənim sizin qardaşlarımızın adıyla gəlin sap o Elsəvər qardaşlarımın ikisinin də adını birdən çəkirəm. Allah Ordubatlı razı olsun. dadaş qardaşımdır. Yevlaxlı Vüqardır, Şamaxılı Şamaxılı Sədoğlu, Zahid Sədoğlu qapılarımızı alan Ayaz qardaşımız, Hafiz dayı, atası da rəhmətə getdi. Əmirxan əmi. Əmirxan əmmimiz, ondan sonra Polad əmmimiz, Allah Polad əmmin qapısını açsın, özü gəlib Habil qapımızı. əmi. Habil əmi, Polad əmi, Polad əmi dedi, qatdım qarışdırdım, karıxdım. Elə Allah Polad əminin də qapısını açsın, qoy Polad əmi də bir Azərbaycana tərəf gəlsin. Amin, amin. Ondan sonra Sənibəy bibimizin Allah nəvəsini sağ salamat ona Amin, gözü amin doyunca Allah. versin. Arzu bibimizdir. Rüstəm qardaş, öz yerim Rüstəm qardaşdır, Elvindir. Ruslan. Ruslan, Ruslan. Ruslan mən Elvin bilmişəm, amma yadımdan çıxmır. Ruslandır, Elvindir. Elvindir. Səbuhidir. Səbuhilərdir. Səbuhi Hə, yox, Səbuhilər. Səbuhilər. Hə, Bir Səbuhi Bərdəli. Bərdəlidir, Səbuhilərdir. Hamısının Qardaşımızın belə balası. bəlkə adı onu unutduğum ola bilər. Üzr istəyirəm. Hamısına bu Ramazan bayramında çoxlu-çoxlu dualar eləyirik. Hər zaman Allah neyniyim, necə eləyim deməsin. Allah hər zaman üzlərini güldürsün. Amin. Amin inşallah. Allah yardım. Bu nədir belə? O qonşuda hüzür yer vardı. O blenderdi, orada halva çalırdım, qumaş eləmək. Bu nə saxlanır? Aparatı var onun soğur. Evet. Hə. Halvanı onunla çalırdım, qəşəng çıxırdı halvası. İşlətməmisən evdə. İşlətmişəm. Yox, xəqanı deyirəm, evdə heç başına gəlməyib işlət. Eyvallah mən də. İşlətməm. Hə, qardaş, həmişə belə evinizdə şadlıqla, üz gülər üzlə. Yol oturun Hüseyin. Əyləş. Əyləş. Gel otur. Gel otur. Allah süfrənizi açıq eləsin. Sağ olun. Allah canınızı sağ eləsin. Vallah quru ayaqla gəlsəz mənim başımın tacısız. Yəni kim nə yoldur, Allah hamısının qazancına bərəkət Amin versin. inşallah. Allah hamısını bu oruçluqdan istəmişəm. Nə niyyətləri var, o niyyətlərinə çatsınlar, o arzularına çatsın. Xəstələrə şəfa versin. Allah başda Royal balamızı ayağa durub yeriyənlərdən eləsin. Baba deyib, ata deyib, gəzən evladlardan, nəvələrdən eləsin. Amin. Cəm xəstələrə Allah şəfa versin. Qapısı bağlıların qapısı açılsın. Amin. Amin. Baba. Çox sağ ol. Allah razı olsun. Bu evə maddi, mənəvi kimin köməyi var, kim əziyyət çəkir, kim kömək eləyir. Hamısına buradan ayrı-ayrılıqda öz minnətdarlığımı bildirirəm. Yəni saymaqla, sadalamaqla arası Arası deyil. deyil. Allah canlarını sağ eləsin. Cəlal Bu evə qardaşımızın da Allah oruçluq bayramını, qabaqdan gələn Novruz bayramını təbrik edirəm. Bir yadıqa düşür ha. Ya Allah, adlar o qədər əzizdir, o qədər çoxdur. Hamısını bir-bir yadıma salıram ki, birdən kimsə yadımdan çıxar. Çıxıbsa da sonra yadıma düşərsə, çəkilişdən sonra yadıma düşərsə, o qədər pis olaram. Yadıma düşdükcə qoy hamısından üzr istəyim, hamısının bayramını təbrik edim. Mənə böyük dünyalardır. Sağ ol. Yəni Cəlal çox sağ olsun. Yəni mərd azarları, pis nəfsliləri, pis niyyətliləri kanaldan uzaq eləyir. Düz, düz. Valla pis nə var ki, pislik eləməyə nə var ki, pislik oğlana demişəm yaxşılıq eləsin. O pislik bizlik deyil. O kim bizə pislik eləyir, mən onsuz da həmişə deyirəm, Allaha tapşırıram. Allah özü onun cəzasını verir, qurban olum Allaha. Amin. Və bugünkü günü mən bu evə gəlirəm, Allaha hamd olsun. Mən də çox sevinirəm, ürəyim açılır, şad oluram ki, şükür Allaha. Gözəl insanlar, gözəl xeyirxah qardaşlar yardım elədilər. Bax, bu cür ev tikildi, bu cür Vallahi şərait gecə də quruldu. yatanda dua eləyirik, səhər də dururuq, dua eləyirik. Bu əziz gündən istəyirik. Allah hamısını qorusun. Amin. Əli Basqallı dayımız var idi, Sərdar əmmimiz var idi. Ondan sonra Var, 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 var. də bizim evdə köməklərdən gedir, kömək eləyənləri deyirəm. Həmidimiz var idi ki, 300 manat pulumuzun başı çatmayanda onu gəlib Super tamamlayırdı. Allah canlarını sağ eləsin. Mən ad-bad demirəm, elə bir onu deyirəm ki, 20 qəpik də olsa bu evə kimin ki köməyi var, Gözə görünməz Allah onların qazancını bol Amin, eləsin. amin. Xatadan baladan, ikiyüzlü insanlardan, həyatda ən qorxduğum şey ikiyüzlü insanlardan. Allah hamınızı uzaq eləsin. Çəkilişimizi gözəl izləyicilərimiz yekunlaşdırırıq. Allah xeyriyyətçi qardaşlarımızın, bacılarımızın canını sağ eləsin. Bax bugünkü bu ailələrə yardımı göndərən ekologiya postuna öz minnətdarlığımı bildirirəm və gözəl Sabirabadlı qardaşım, Allah sənə də uzun ömür, can sağlığı versin. Amin. Allah Arzu balamızın canını sağ eləsin. Arzu balamız yadından çıxıb ha. Dedim Arzu. Tezdir, elə Arzu bala. Bir bu ayrıdır, bala ayrıdır. Arzu Maqa balanın adı qardaş da həmişə yaddan seçilir. çıxmaz. Cəlilabadlı Maqa qardaşımız da yaddan çıxmaz. Allah canını sağ Axırıncı eləsin. yekunumuzu, yəni yekunu o vurdu ki, Xəqan, işi təmiz bağla. 1000 manatı yolladığı gün Sağ olsun. unutmaram. Allah atasına rəhmət Axırda eləsin. pulumuz çatmayanda axırıncı pulumuzu o yolladı ki, Xəqan, işi bağla. Allah balalarını saxlasın, Amin. balalarına toy qismət eləsin, Amin. Allah atasına rəhmət eləsin, Anasına anasının şəfa əllərindən öpürəm. Bu evdə mən özüm ağırlıqda çörək kəsmişəm. Allah canı sağ eləsin. Kim bu evə maddi, mənəvi dəstəyi var, Allahdan hamınıza uzun ömür, can sağlığı arzu eləyirəm. Vallahi elə insanlarımız var ki, heç belə nə zəng eləmir, nə bir dənə mənə bir mesaj da yazmır ki, mən sağ bu günlərin 1 manat göndərdim, amma kapital kartımıza 1 manat göndərirlər. Rus kartımıza 100 rubl göndərirlər. Qurban olaram sizin o şir ürəyinizə. Çox sağ olun. Təşəkkür edirəm. Allah hər birinizdən razı olsun. Allah canınızı sağ eləsin, ruzu bərəkətiniz bol olsun. Bu oruçluq ayında cənnətin qapıları açıqdır. Allah bütün xeyirli duaları qəbul eləyən aydır. Amin. Bizim də dualarımız onların sağlığı, ruzusu üçündür. Allah onların ruzusunu Amin, başından töküb amin, canlarını sağlam eləsin. Amin. Vallah ən gözəl aydır. Amin. Ən gözəl aydır, oruçluq ayıdır. Bu ay yəni kim yaxşılıq eləyirsə o Allaha qurban olur. Mükafatlanır. Allah onu mükafatlandırır. Allah özü mükafatlarını versin. Çox sağ olun, çox var olun.